Azərbaycan bizi qorxutmamalıdır, çünki özü bu gün bizdən qat-qat çətin vəziyyətdədir. Orada İsrail bazalarının yerləşdiyini nəzərə alsa, İran hər an Azərbaycana hücum edə bilər. Bu barədə Arabo dəstəsinin komandiri Aram Targomyan Ermənistan xəbərləri News Armeniyanın müxbiri ilə söhbətində bildirib. Targomyan deyib, inanıram ki, bizim ölkəmizin sərhədlərini toxunmaz saxlamaq üçün hər cür potensialımız var. Mən bugün ehtiyatlı olan əsgərəm, amma sabah lazım olsa çox tez şəkildə əsgərlərimizin yanında dayanıb vətənimiz üçün döyüşə bilərəm. Bugün bir çox ölkələr Ermənistanı silahlandırır. O cümlədən Hindistan, Fransa, Almanya, lazım gələrsə hətta Rusiya da Ermənistanı silahlandıracaq.